Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərində satışa çıxmış yeni bir iki mərtəbə həyət evi təqdim edirik. İki ailənin rahat yaşaya biləcəyi bir evdir. Hər mərtəbənin girişləri ayrı-ayrıdır. Xırdalan şəhərində Avropa qapıları fabrikinin arxasında yerləşir. Həyətdə belə bir ayaq yolusu var. Suyu, qazı, işığı, kanalizasiyası var. Dəmir var otasını görürsünüz. Birinci mərtəbədə iki otaq, mətbəx. Pəncərəsi öz həyətinə baxır. Burada yataq otağıdır. Və girişdə dəhliz mətbəx bir yerdədir, genişdir. Kupçalıdır. Bütün kommunallarla təchiz olunub, dayanacağa yaxın yerləşir, qoşadaş tikilib. Gördüyünüz birinci mərtəbə idi. Qalxaq ikinci mərtəbə haqqında sizə məlumat verim. Yəni iki ailə sərbəst rahat yaşaya bilər bir-birinə mani olmadan. Burada girişdə mətbəxdir, geniş bir qonaq otağı var. Döşənə laminatdır. Yataq otağı. Ümumi 5 otaqdan və 2 mətbəxdən ibarətdir. Birinci mərtəbədə 2 otaq, 1 mətbəx. İkinci mərtəbədə isə 3 otaq və 1 mətbəx. Bu da sanitar qovşağıdır. Tam təmirli mənzildir. Qiyməti 70 min manat təşkil edir. Kupçalıdır. Nəqdi pula satılır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz yerləşdirilir. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.